Yat planetlərin mövcudluğu bəziləri üçün elmi fakt, bəzilərinə görə isə bir əfsanədir. Amma ki dünyamızda yat planetlərin varlığını sübut edən bir çox hadisələr baş verib. Bugünkü videomuzda bu hadisələrin bəzilərinə nəzər yetirəcəyik. 2007-ci ildə Meksikada bir fermer öz sahəsində əcaib varlıq görüb, qorxudan öldürmüşdü. Fermer bu varlığın cəsədini alimlərə təhvil vermişdi. Aylarla üzərində təcrübələr aparan alimlər bu məxluqun DNT-sini öyrənə biliblər. Onun hüceyrələrində nukleosid tapılıb. Alimlərə görə bu, elmə məlum olmayan heyvan deyil. 99,99% başqa planetlərdən gəlmiş bir canlıdır. Alimlər bu yat planetlinin göz və qulaq quruluşunu da öyrəniblər. Məlum olub ki, onun insanla müqayisədə mükəmməl duyma qabiliyyəti var. Qeyd edək ki, bu canlı ilə qarşılaşan Meksikalı fermer keçirdiyi həyəcanın təsiri ilə onu bir neçə saat suyun altında saxlayıb. Həmin varlıq bir neçə saat suda qaldıqdan sonra ölüb. Normal halda isə yer üzərində quruda yaşayan heç bir canlı bu qədər suda sağ qala bilməz. Digər qəribə olay budur ki, bu məxluqu öldürən Meksikalı fermer bir müddət sonra qəribə şəraitdə ölüb. Onun öz avtomobilində yanmış bədəni tapılıb. Məlum olub ki, avtomobil metalı əridəcək qədər istiliyin təsirinə məruz qalıb. 4 mart 2012-ci ildə Barack Obama'nın Vaşinqtondakı çıxışında kameraların diqqəti üzdən yat planetliyə bənzər can güdənə cəmləndi. İnsana bənzəməyən, saç və saqqalı, kiprikləri olmayan bu şəxs insanda vahimə doğururdu. Zalın ortasında dayanan bu şəxs ilk baxışdan digər can güdənlərdən fərqlənmir. Amma diqqətlə ona baxdıqda, xüsusən də qaranlıqda onun başqa planetdən gələn insanlara oxşadığı aydın seçilir. Onun üz cizgiləri, qulaqları, burnu və çənəsi yat planetlərə daha çox oxşayır. Həmin illərdə ABŞ mətbuatı Obama'nın yat planetlər tərəfindən qorunduğunu bildirmişdir. Ağ evi isə bu deyilənlərə heç bir reaksiya verməmişdir. İllər öncə Amerikaya naməlum uçan boşqab düşmüşdü. Bir çox mənbələrə görə uçan boşqabdan bir çox cəsəd çıxarılmışdı. Lakin Amerika hakimiyyəti bu faktı gizlətmişdir. Bu görüntülərində həmin qəzaya aid olduğu iddia olunur. Görüntülərdə qəzaya uğrayan uçan boşqabdan yat planetli cəsədlərinin çıxarıldığı əks olunur. ...1970-ci illərdə ABŞ-ın Minnesota ştatında tez-tez paranormal hadisələr baş verirdi. Amma bu hadisələrdən heç biri Şerif Vol Johnsonun başına gələnlər qədər diqqət çəkmədi. 1979-cu il avqustun 29-unda Şerif avtomobili ilə qəsəbə ətrafında hərlənərkən qəribə bir şey görür. Yolun düz ortasında yumru bir işıq mənbəyi sanki havadan asılmış kimi dururdu. Johnson avtomobilindən çıxıb işığa doğru getdi. Birdən-birə işıq hərəkətə gəlir, avtomobilə doğru şütüyür və onu kiçik bir oyuncaq kimi havaya qaldırıb yolun qırağına atır. Johnson özünə gələndə görür ki, yolun qırağındakı xəndəkdə uzanıb. Kömək üçün rasiyanı əlinə alanda saatının 14 dəqiqəlik zaman kəsiyində dayandığının fərqinə varır. Sirli işıq mənbəyi isə artıq gözə dəymirdi. Johnsonun gözünün ətrafında qəribə yanıqlar vardı. Analizlərdən sonra isə məlum oldu ki, bu yanıqların mənbəyi ultrabənövşəyi işıqdır. Avtomobili isə olduqca pis vəziyyətdə idi və Johnson onu təmir etdirmək barədə heç düşünmədi də. Bu hadisə dövrü mətbuatında dayanmadan işıqlandırıldı. Dönəmin sensasiyalı xəbərinə çevrildi. Bugün Şerifin avtomobili Minnesota ştatının Warren şəhərində kiçik bir muzeydə saxlanılır. Bunlardan başqa dünyada hər il yat planetlərlə əlaqəli hadisələr baş verməkdədir. Məhz buna görə də ABŞ Müdafiə Nazirliyi uçan naməlum obyektləri araşdırmaq üçün işçi qrupu yaradıb. Bir məlumatı da nəzərinizə çatdırım ki, 2020-ci ilin aprelin sonunda Pentagonun rəsmi internet səhifəsində naməlum hadisələri əks etdirən videolar yerləşdirilib. ABŞ hərbi dəniz qüvvələrinin aşkar şəkildə nümayiş etdirdiyi videolardan biri 2004-cü ilin noyabrında, digər ikisi 2015-ci ilin yanvarında lentə alınıb. Görüntülər 2007-2018-ci illərdə Pentagonun icazəsi olmadan internet vasitəsilə yayımlanmışdı. O videoların həqiqiliyi hərbi dəniz qüvvələri tərəfindən təsdiqlənmişdi.
Və siz nə düşünürsünüz? Galaktikamızda bizdən başqa yaşayan canlılar varmı? Fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək